Sabiq deputat yeni müsavatı məhkəməyə verdi. Milli Məclisin 4-cü və 5-ci çağırış deputatı Hacı Salayev yeni müsavat qəzetini və Minval Az saytını məhkəməyə verib. Bu barədə Müsavat Media Qrupunun rəhbəri əməkdar jurnalist Rauf Arifoğlu məlumat verib. Onun sözlərinə görə məqsəd bu media resurslarını çökdürməkdir. Pulun ölçü vahidini milyonla ölçən Qabırğa Hacı bizdən üst-üstə 1 milyon manat pul istəyir. İşin qəribə tərəfi də budur ki, eyni anda rus dilli saytımız Minval Az saytı da rusiyalı milyarder adı şübhəli işlərdə hallanan Fərhad Əhmədov tərəfindən məhkəməyə verilib. Hacı Salayev bir zamanlar Azərbaycana qarşı Moskvada qurulan milyarderlər ittifaqının gizli tərəfdarlarından, onların ayaq takımında olub. Qudası Aysti Telman və dostu ortağı Abbas Abbasov vasitəsilə ölkəmiz və dövlətimiz əleyhinə fəaliyyətlərdə bulunub. Onun bir Rusiya heyranı olduğunu hər kəs bilir. İndi Moskva üstümüzə bu iki tox itini göndərir. Onlara təlim keçmək isə bizə düşər deyə Rauf Arifoğlu bildirib.